Hazırda biz Azərbaycanın inkişafının yeni mərhələsinin astanasındayıq. Ərazilərimizin bərpası və yenidən qurulması mərhələsindəyik. Bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Əfqanistan İslam Respublikasının ölkəmizdə yeni təyin olunmuş Fövqəladə və Səlahiyyətli Səfri Amanullah Ceyhunun etimadnaməsini qəbul edərkən deyib. Ölkə başçısı bildirib ki, ermənilərin etdikləri qəbul olunmazdı və müsəlmanlar tərəfindən unudulmayacaq. İşğal edilmiş ərazilərin dağıdılması ilə bağlı video materiallar təqdim edilib. Bizim bütün şəhər və kəndlərimiz viran edilib. Tarixi abidələrimiz dağıdılıb. Mədəni abidələrimiz yerlə yeksan olub. Məscidlərimiz ya dağıdılıb, ya da onlar heyvan saxlanılması üçün istifadə edilib. Bununla onlar təkcə azərbaycanlıların deyil, bütün dünya müsəlmanlarının hisslərini təhqir ediblər. Həmin şəkillər və video materialları görən dünya müsəlmanları bir daha anlayır ki, uzun illər ərzində biz hansı bəla ilə üz-üzə idik və ərazilərimizi, torpaqlarımızı azad edərək, tarixi köklərimizə qayıtmaqla biz nəyə nail olmuşuq? Bildiyiniz kimi, bəzi hallarda Ermənistan müsəlman ölkələri ilə əlaqələr yaratmaq və ya münasibətləri möhkəmləndirmək cəhdləridir. Lakin əminəm ki, həmin videoları görən dünya müsəlmanları öz hökumətlərinə güclü mesaj verəcəklər ki, məscidləri dağıdan, orada donuz saxlayan və islamofobiyanı təşviq edən ölkə ilə hər hansı təmaslardan çəkinsin. Burada siyasi yaxud digər maraqlar ola bilər. Ancaq hesab edirəm ki, bütün dünya müsəlmanları səslərini birləşdirməli, təcavüzkara güclü bir mesaj göndərməlidir ki, onların etdikləri qəbul olunmazdı və müsəlmanlar tərəfindən unudulmayacaqdı.